Sabunçu rayonunda 18 ailənin yaşadığı bina qəzalı vəziyyətdədir. Sakinlər bir anın hər an uçacağından ehtiyat edir. Bəs aidiyyatı qurumlar nə deyir? Sakinlər təhlükəli binada nə vaxta qədər yaşayacaq? Ətraflı sujetdə. Olduğumuz ərazi Sabunçu rayonu Balaxanı qəsəbəsi 2-ci mədən adlanan ərazidir. Hazırda olduğumuz bina qəzalı vəziyyətdədir. Binanın tavan hissəsində iri çökmələr baş verib, eyni zamanda divar hissəsində çatlar əmələ gəlib. Hətta bəzi sakinlər evlərində yaşamaq təhlükəli olduğundan kiraya çıxıblar. 18 ailə yaşayır burada. İkinci mərtəbə vəbşi bərbat haldadır, çoxdur. Mən özüm kiriyə çıxmışam. Yuxarki təmiz uçdu, divarlar adam üstünə gəlir, torpaq tökülür, yaşamaq mümkün deyil. Yağış yağdı, külək oldu, qutardı, bizim evimiz yıxılır. Hamısı evin içindədir su. Evdə də çatlar var, oğlum, divarlarda da var. Səhər dururuq, şükür eləyik Allaha. Ki Allah, şükür Allah, salamat durdu, başımıza uçmadı. Bina bərbat vəziyyətdədir. Uçub, biri 3 dənə uşaq saxlayır, bir otaqda qalıb, hamısının üstü uçub. Bəs niyə qəzalı bina ilə bağlı bir tədbir görülmür? Sabunçu rayonu 73 sayılı mənzil istismar sahəsinin reisi Əl-Abbas Cəbrayılov deyir ki, bina 1898-ci ildə inşa edilib. Əvvəlcə Dövlət Neft Şirkətinin balansında olub. 2012-ci ildə qəzalı vəziyyətdə Mənzil Kommunal Təsərrüfat Birliyinin balansına verilib. Binanın qəzalılıq barədə aktı olmadığı üçün bina tərəfimizdən aktı olmayıb, lakin qəzalı hesab olunan binalar siyahısına salınmışdır. Belə binaların sayı çox olduğu üçün növbəli əsasında mərhələli şəkildə tədbirlər həyata keçirilir. Yaxın vaxtlarda tərəfimizdən Fövqəladə Hallar Nazirliyinə müraciət olunacaq. Binanın gələcək taleyi barədə, yəni qəzalı olub-olmaması barədə. Əl-Abbas Cəbrayılov bildirdi ki, Fövqəladə Hallar Nazirliyi rəy verəndən dərhal sonra sakinlərin əraziden köçürülməsinə başlanacaq. Elşad Bayramoğlu, Rahil Bəhluzadə, İsmail Əmirli, ATV Xəbər.